Bugün Moskvada, Qırmızı Meydanda, Böyük Vətən Müharibəsində qələbənin 76 illiyi münasibəti ilə təntənəli parad keçirildi. Rusiyanın Müdafiə Naziri Sergey Şaygunun qəbul etdiyi parada ilk olaraq zəfər və Rusiya Silahlı Qüvvələrinin bayraqları gətirildi. Qələbə paradında çıxış edən Rusiya Prezidenti Vladimir Putin bildirdi ki, müharibə hər ailənin tarixində dərin iz buraxıb. Qeyd olundu ki, faşizm üzərində qələbə birlikdə qazanılıb və faşizmin yenidən baş qaldırmasına imkan vermək olmaz. Daha sonra paradın ilk hissəsində səki boyunca 12 mindən çox insan, zabitlər, əskərlər, hərbi təhsil müəssisələrinin tələbələri və kursantları, habelə Fövqəladə Hallar Nazirliyinin bölmələri, Rusiya Qvardiyası və Sərhəd Qoşunları Qırmızı Meydanda addımladı. Qırmızı meydan hamı üçündür. Baxın, burada əskərlər və zabitlər var. Onlar keçmiş SSR ölkələrindəndir. Azərbaycanlıları isə əksən. Onlar rus dilinə çox gözəl yanaşırlar. Çox müdrik rəhbərləri var. İlham Əliyev. Onu tanıyıram. Onun atasını tanıyırdım. Əlbəttə, hər şey rifahizm üçün inkişaf edir. Sizin neft, bizim neft, sizin çörək, bizim çörək, sizin alimlər, bizim alimlər. Əlbəttə, bütün bunlar əladır. Paradın ikinci hissəsində isə 200-ə yaxın hərbi və xüsusi texnika meydana çıxdı. 9 may qələbə günündə Rusiyanın müasir, eləcə də perspektivli hərbi texnikalarından olan Su-57 qırıcıları, T-90 tankı, BMP-2 piyadalarının döyüş maşınları və digər nəqliyyat vasitələri yeni formada nümayiş etdirildi. Hərbi texnikalar arasında bu il ilk dəfə Tayfun hava müdafiəsi, yüksək qoruyuculu zirehli avtomobili, həmçinin uzaq mənzilli strateji raket daşıyıcısı Tu-160 bu ilki paradın əsas özəlliyi oldu. Ümumilikdə 76 təyyarə və helikopter qırmızı meydan səmasında göründü. Onca mindən çox şəxsi heyətin, 200-ə yaxın hərbi texnikanın nümayiş olunduğu Böyük Vətən Müharibəsində qələbənin 76-cı il dönümünə həsr olunan hərbi parad bir saatdan bir az çox davam etdi. Qələbə günü isə yerli vaxtla saat 21:00-da atəşfəşanlıqla sona yetəcək. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.